Gülbəz Ayvaz, 2017 Rəssamlıq Akademiyasının Bədii Toxuculuq Fakültəsinin məzunuyam. Müsahibimiz Gülbəz Ayvazın 27 yaşı var. O, qeyri-adi istedadı ilə digər həmyaşıdlarından seçilir. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında təhsil alan Gülbəzin əsas ixtisası toxuculuq olsa da, daha çox rəsim çəkməklə məşğul olur. Güzgü və şüşə butulkalar üzərində xariqələr yaradan Gülbəzin əl işləri ilə yaxından tanış olmaq üçün onunla iş masasının ətrafında söhbətləşdik. Gənc rəssam bu ilin aprel ayından başlayaraq güzgü və şüşə butulka üzərində rəsimlər çəkir. İlk işini Nizami Gəncəvinin 7 gözəl əsərinə həsr edib. Gülbəz daha sonra tanınmış şəxslərin portretlərini çəkməyə başlayıb. Daha çox portret sifarişləri olur güzgü üzərində. Amma butulka üzərində yəni öz sevdikləri yazarlar, yəni tanınmış şəxslər olur. Yəni hansısa rəssamın əl işi, yəni onu butulkada işlədib həmin şəxsə hədiyyə edirlər. Təxmini 2 gün baxıb mən emosiyama 2 günə başa gəlir. Butulka üzərində işlər isə maksimum 3 gün ərzində başa gəlir. Beyin qurumağı, üzərində işləmək, portretin alınmağı. Gülbəz hazırladığı əsərlərdən danışarkən həyəcanlı olsa da, işləyərkən özünü daha rahat hiss etdiyini deyir. Buna iş prosesinə də şahid olduq. Gülbəz butulka üzərində işləmək üçün öncə onları spreylə rəngləyir, sonra nəvaziklə üzərində işləməyə başlayır. Məndə əslində fakültə toxuculuqdur. Yəni qabilin Avropa xalqası. Burada işlərim də var. Ha, bacarım. Bizdə tək toxuculuq keçməyiblər. Yəni onun rəssamlığını öyrədiblər. Toxuculuğu da yəni bilməliyik də. Bunu məsəl üçün mən laqlamışam. Yəni belə idi. Yəni bu işinizi görəcəyiniz toxuculuq üzərində öncədən onu neyirsiniz? Sprey boyayla matlaşdırıram. Yəni göstərə bilərsiniz bu mayı. Bu formaya salacaq. Yəni bu toka bu formada olur da yəni. Bu formanı sürüb bunu mən indi sprey ilə boyamışam. Boyamışsınız? Boyayandan sonra boyayla işləyirəm. Boyayandan sonra başlayırsınız işləməyə. Bir başa yox, mümkün deyil, çünki qalmır boya, sürüşür. Butulka üzərində işləri maksimum 3 günə bitirir. Sifarişlər əsasən portretlərlə bağlı olur. Maksimum 3 gün. Amma bəzən uzanma bilər, çünki o portretin oxşamağına görə. Yəni, tez başa gəlirsə, tez oxşada bilirsən, tez qutarır. Yəni, həmin an üçün. Sifarişlər toxmu olur? Əvvəl olurdu iyul ayında, daha çox indi insanlar daha çox təhsildə olduqları üçün azdı, amma ümumiyyətlə oldu. Şadiyyəmin burada nasıl tutulur işlər nə qədər təxminlə, nə qədər müddətdə başa gəlir belə bir iş? Halkara işlər təxmini 2 gün. Yəni, halkara işlər bular sayılır? Bəli, bəli. Halkara onların elə bir üzərinə işıq salanda qaranlıqda divara da effekti düşür. Eynən olduğu kimi? Eynən olduğu kimi böyük formada. Bəs pula bilər, rəngilər? Rəngilər yox, amma rəngilərdə sadəcə işləmişəm, amma onlar o effekti vermir, sadəcə qaralar yəni. Gülbəz butulka ilə yanaşı ağacın hissələri üzərində də rəsimlər çəkir. Onların sifariş qiyməti 50 manatdır. Kiçik odunlar üzərində olan hazır işlərin qiyməti isə 5-7 manat arasında dəyişir. Odun üzərində, şüşə üzərində, nə mukabro, tikmə, sonra parça üzərində. Butulkalar daha çox 25-dən başlayır, 35-40 manata da yəni satılır. Butulkanın bir də portretin sayına görə dəyişir. Məsəl üçün, bir dənə butulkan vardı, hal-hazırda ondan yoxdur. 80 butulkalar, 4 tərəfi də işlənilir, ya o 40 manatdır. Amma bunlar 30 manatdan başlayır sifarişlər, yəni tək portret. Üzgü üzərində ölçüdən başlayır, orada da yəni 25-dən başlayır və qalxar. Yəni, ölçü nə qədər böyükdür. Bir də dediyim kimi portretin sayılır. Əgər portret isə bir nəfər isə daha az, iki nəfər olanda da qiyməti də azar. Gənc qız bu işə yeni başlasa da, sosial şəbəkələrdə kifayət qədər özünü tanıda bilir. Anar Kəlbiyev, Əhməd Xəlilov, Bəxtiyar Məmmədov, Azvision TV.